Məni izləyən hər kəsə salamlar. Bugünlərim mən sizinlə pərpətöyün qovurması hazırlayacağım. Öz həyatımızdan dərdiyim bu pərpətöyünlər inanın çox vitaminli bitkidir. İndi bişirilməsi də çox asandır. Əvvəlcə pərpətöyünləri tərtəmiz yuyuruq. Çünki üzəri torpaqlı olur. İçərisində qara toxumlar olur. Yuyan zaman hiss edəcəksiniz. Əvvəlcə pərpətöyünləri çox kiçik olmamaq şərtinlə doğrayıram. Pərpətöyünləri çox xırda olmamaq şərti ilə bu böyüklükdə doğrayıram. Buna kimi qazın üstündə su qoymuşam pərpətöyünləri pörtlətmək üçün. Pərpətöyünləri doğrayıb qutardım. Bu arada da suyumuz artık kaynıyor. İndi pərpətöyünləri tökürəm suya. Pərpətöyünlərimizi kaynayan suyun içərisinə tökürük. Bir 5 dəqiqə kaynadıqdan sonra süzürəm. Ağzını örtüb kaynamasını gözləyirəm. Kaynara düşəndən sonra 5 dəqiqə kaynadıq pərpətöyünləri süzürəm. Pərpətöyünlərimiz qaynayır. 2-cə dəqiqədən sonra pərpətöyünləri süzəcəm. İndi soğanı hazırlayıram. Soğanları soyub hazırlamışdım. İndi soğan çəkəndən soğanları xırdalayıram. Artıq 2 dəqiqədə keçdi. Qazın altını söndürüb pərpətöyünü süzürəm. Süzürəm. Bu soyana kimi soğançamı hazırlayıram. Soğanımız tam xırdalandı. İndi tavaya yağ qoyuram və soğanımızı əlavə edirəm. Soğançamız qovrulur. Soğan hazır olana kimi indi aş üzərindəki pərpətöyünlərimizi sirkələyirəm ki, içərisindəki sular tam tökülsün. Bu cür edirəm ki, həmi tez soysun. Çünki biraz sıxışdıracağım indi bunu. Həm də suyu tökülsün. Pərpətöyünləri bu cür ya əlinizlə ya da qaşıqla belə sıxcalaşdırmaq lazımdır ki, suyu tökülsün. İsti olduğu üçün əlimlə sıxmıram. Artıq soğanımız da hazırdır. İndi pərpətöyünləri soğanın içinə boşaldacağım. Soğanımız artıq qovrulub. İndi yavaş-yavaş pərpətöyünləri soğanın içinə töküb qarışdırıram. İndi yeməyimizin duzunu da əlavə edirəm. Lap çox duz tökmürük. Biraz töküb qarışdırıram. Əgər az olsa, yenə dadına baxıb tökə bilərik. Çünki pərpətöyünün özündə duzluluq olur. Ona görə çox tökmək olmaz. Yaxşıca qarışdırırıq altını üstünə çevirib. Ondan sonra qazanımızın ağzını örtürük. Ağzı bağlı bir 5 dəqiqə bişəndən sonra qapağın ağzını açıram və suyunun çəkilməsini gözləyirəm. Çünki qapağı bağlı, bunun suyu çəkilməz, yemək də çox xaşıl olar. Ona görə gözləyirəm, suyu çəkilsin, yağa düşsün. Artıq suyu azalıb, yağa düşmək istəyir. Hələ ki, ağzını örtmürəm. Tam yağa düşəndən sonra
yumurtasını vurup ağzını örtəcəm. Əgər yağa düşəndə baxarsınız, yeməyinizin yağı az olarsa, bu vaxtı yağ əlavə etmək olar. Artıq yeməyinizin suyu çəkilib, yağa düşübdü. Duzuna baxıram. Əgər duzu azdırsa, bir qədər duz əlavə edirəm. Bir qədər də duz əlavə edib, yağı da yaxşıdır. İndi yumurtasını vururam. İndi yumurtasını vururam. Mən 4 dənə yumurta vururam. Siz də istəsəniz 3 dənə də, 4 dənə də vura bilərsiniz. Beləcə hər tərəfinə töküb qarışdırırıq. Qarışdırdıqdan sonra qazanın qapağını örtürəm ki, yumurtalar bərksin. Yumurtamız tam bərkidiyinə görə demək olar ki, yeməyimiz hazırdır. Qazanın altını keçirdirəm. İndi boş qaba qoyub yeməyimizi göstərirəm. Süfrəyə verən zaman pərpətöyün qovurması qatıqla istəyə görə ya da ki sarımsaqla yeyilə bilər. Siz də hazırlayın, nuş edin. Kanalıma abunə olun. Videomu bəyəndinizsə like etməyi unutmayın. Sağ olun, Allaha əmanət olun.